Selam dostlar, necesiniz? Bugün Zarpark Multiplayer ve telefonumu değişmiş ama artık gəlin girək. Telefonu değiştim sonunda gördüğünüz kimi. Təzə telefondan Allah ne oldu? Gözlüyüm. Ha, düzelttim. Gördüğünüz kimi təzə telefondan ilk Zarparking'e attığım video olabilir. Gəlin, bu da mənim 07'imdir gördüğünüz kimi. Maga geri qayıtdı. Ona göre neçə gündür video gəlmirdi. Mənim Samsung'umda problem var idi. Yaddaşı dolmuşdu. Yəni güclə video ata bilirdim. Açsam da qısa video atırdım. Danışmalı video ata bilmirdim. Artıq daha qəşəng videolar gələcək. Gördüyünüz kimi onlayndayıq və bu götürsən səhər eləmə yerin gecə eləyirsən baxın. Gecə gördünüz? Gecə də düz demirəm. Qəşəng də. Oyda. Oy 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 az da eləmiyinə. 07 sürürəm. Hayda, zor deyə. Zarfar kimsin darıxmışam. Burada tormoz deyim. Ala la la la. Siz kimi adamları istəmirəm. Bir dəqiqə. Sizə aidatı yox deyə. YouTube görsə mənə ban atacaq gözləyin. Geri gəldim uşaqlar. Heç osa bir şeydi. Adını çəkmirəm. Vallahi çox mənasızdır. Hə, gələk buraya, kasma donmasız biraz oyun oynayaq. İndi. Ay, bu mənim damı da düşüb ha. İndi baxın. Görün hava necə olacaq, baxın. Gördüyüz kimi gecə vaxtı qara 07 sürən qaqaşlarımız var. Qaqaşlarımız var. Bir dəqiqə sürüm bunu drone moduna alacağım, gözləyin. Yola basım. Heh. Bunu gəl drone moduna alın. Drone modu. Oy. Maşına tuta bilmirəm. Yəni maşın elə bir dənə bərk sürətdə gedir. Ələ maşınım mənə ötdü ya. Ələ maşın. Ələ mənə gözlə. Ələ biraz yavaşla. Biraz yavaşla. İnsafın olsun. Hə? Sahibi dalınca qaçdırırsan. Hə? De. Gördüyüz kimi 90 SP 691 efirdə. Görürsüz, cənnətdir də. Nömrə 90 SP 691. Acılar ayırıyor, korkmuyorum. Arada bir yüncül var ya mən bunu. Yavaş yavaş böyle efektli videolar gələ bilər. Gördüyüz kimi. 90 SP buradadır. 90 SP geri qayıtdı. Gördüyüz kimi mənlə 90 SP'ni geri qayıtdım. Gördüyüz kimi. Oy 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 canavarım. Yorumları çox umuram ha. Bilmirəm nə yazırlar. Sadəcə sizin video çəkirəm. Belə. Sağ sol. Buradan bir dənə drift qara 07 sürənlərə gəlsin. Gördünüz? Qara 07 sürənlərə, bütün qara 07 sürənlərə getdi bu. Kim əgər görsən, bu 90 SP 691 nömrəli maşın görsən, mən ad nədir? O adamı şey edəcəm. Banlayacağım. Yani heç vaxt mənə dost ola bilməyəcək. Ancaq siz vura bilərsiniz ki 42 0042. Heç düz 42 42 BS 042. Bu nömrəni yazın. Görsəm əgər sizi biləcəyəm ki mənim YouTube kanalımdan mənim YouTube kanalımdansınız. Oyunda da adım baxın Maga AZ 042. Asya ID'mi göstərim, gözləyin. De, ID baxın burada. ID'ni oxuyun. ID'nin SS'ini alın, gözləyirəm. SS'ini alın. Biri MAGA yazıb, MAG yazıb. Bu arada Redmi aldım. Çox açıq qutu açılış videosunu çəkəcəydim, çəkmədim. Çoxdan çıxarmışam qutusunu. Ona görə, yəni dükkanda çıxartdıq. Mən düşündüm ki, evdə eləyərəm. Yox, evdə mən onu, bu telefonu o yan bu yanın eləyə bilməyəcəkdim.
Onu da telefonu bir düzeltmişim. Ben düzeltmişim. Cuma ilen yarın. Cuma ilen yarın özüm düzeltmişim. Bir de telefonu Zuhur Telekom'dan aldım bir de. Zuhur Telekom'sunda özel video geldi. Zuhur Telekom. Özel video geldi. Şeyle. Ben telefonumun kamerasıyla çekeceğim. Ben bilen bu videodan sonra gelmelidir. Eleyebilsem. Bu gelin. Tofaşların dalıyca düşmüşüm qara nol yetdiyle. Tofaşların qanı mıydı nol yetdi? Qanım nədir heç bilmirəm. Oy, zor tofaşlar var hə. Hələ bunlar təzdən yarışırlar. Görə birinci hansı gələcək? Gözlüyün. İç kameradan. Gördüyünüz kimi. Mercedes. Keçdi. McLaren keçdi ve Tofaşlar geldi. Birinci Tofaş yaşıl Tofaş oldu. İnanmazsız birinci Tofaş yaşıl Tofaş idi. Oy kagaş kayısın. Gözde kagaş birinin yanında aftoşluk eliyim kaga. Gaye gözde birinin aftoşluk eliyeceğim. Aftoşluk eliyeceğim ha gaye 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 gözde. Haradasın ha gaye. Ha, YouTube'a video seçirəm. Maraqlı da olur. Buradan. Ay kagaşım, kagaşım. Cel qara nol yetdi, bas qaza qara nol yetdi. Bastır qara nol yetdi. Ortalarındayam. Güya bir kim birinci olalar. Nol yetdini keçirlər, bu necə şey? Qaçırdı maşını oradan. Nol yetdini keçirlər, bu necə şey? Bu necə şey? Bu necə şey, nol yetdini keçirlər. Görək yenədən, yenə yarışırlar, gözləyin. Buradan bir yani, drone kamerasına keçim. Qoy gəlsinlər buradan görəcəyik kimin birinci olduğunu. Gəl bir kim haqqı ilə olur. Ala. Bir bug oldu. Və yaşıl təzdən atdı. Aha məni oyundan atdı. Ha, internet itdi. Problem yoxdur. İnternet itdi. Yəni artıq uzun videolar gəldi. Telefonumun RAM'ın deyim 6 RAM 128 GB bir dənə telefondur. Adın deyim sizə adı Redmi Note 11-dir. Çox keyfiyyətli telefondur. Note 11 ilə Note 10-lar düzgün sözü yaxşı çıxdı. Note 11 ilə Note 10-lar. Çünki ailəmizdə Note 10 işlədən də var. Ona görə mən bilirəm. Çünki oyun da oynayıram o Note 10-da mən. O Note 10-da video ata bilmərəm. Çünki o mənim telefonum deyil. Gördüyünüz kimi bu videodan da bu qədər. Uzun videolar gələcək. Çünki telefonu təzə almışam. İşləri, bir şeylər quraşdırmaya, telefonu düzəldəcəm, edəcəm. Yəni uzun videolar gələcək. Telefonu düzəldəndən sonra əlbəttə. Telefon düzəlib. Bəzi işləri var. Adını düz şey eləməliyəm. Yəni onlayn girmək istəyənlər üçün də buradan ID-mi göstərim. HV 760 768 478 HB 768 478. Yani babat birine ayrım var ha. Oldu bu videodan bu kadar. Özü de yaxşı. Baxın sağ olun. Maga Azı 042 kanalında videolarla gözləmədə qalın. Hər an və hər saat video gələ bilər. Bay bay efendim.